Salamlayıram sizləri əziz izləyicilər. Old Cup 35 Plusun 5-ci turunun ilk karşılaşması B qrupu. Yanımda dostum, qardaşım Yunis Sayev var. Yunis, səni salamlayıram. Ben de səni və bütün Old Cup izləyicilərini salamlayıram. Bugün B qrupunun son turu. Qrupun taleyinin həll olacağı tur. Heç bir komandanın taleyi bilinmir hələ ki. Bəli. Çox maraqlı oyundur həqiqətən. Qoca Senior komandası 10 xalla birinci yerdə, Meyraş komandası isə 3 xalla sonuncu yerdə. Bəli, 6-cı yerdir. Baxaq necə olacaq. İlk öncə Yunis, səndən Qoca Senioranın heyətlərini istəyirəm. Buyur. Qoca Senior komandası bugün çox zəngin heyətə malikdir. Gördüyünüz kimi ehtiyat oyunçu skamyasında 6 oyuncu var. Kapitan, komanda kapitanı 22 nömrəli Rüstəmli Qələndər. Qapını Novruzov Elnur qoruyur. Ehtiyat qapıcı Əliyev İlkin. Komandanın əsas qol silahı Rəsulov Salih 9 nömrəli forma altında. 8 Bağırov İlkin, 21 Hacıyev Ceyhun, 7 Ağayev Elvin, 5 Alməmmədov Elşən, 10 Həşimzadə Fərid, 17 Qəmbərov Qəmbər, 19 Peynov Fuad və İskəndərov Fərhad. Bəli. İlk təhlükəli cərimə zərbəsi olacaq Yunis. Yerdə qalan oyuncu Razimdir, 11 nömrəli oyuncu. Baxmayaraq ki, bugün Mehraş komandası heyət baxımından bir ehtiyat oyuncu ilə meydana gəlir. Amma Qoca Senior komandasında 6 oyuncu var burada. Bəli, xal almağa gəlir Məncə, Mehraş Qoca komandası. Senior komandası üçün asan olmayacaq bugün qələbə qazanmaq. Bəli, ilk öncə Mehraş komandasının heyətlərini açıqlayım. 7 nömrəli oyuncu Yusufzadə Elgün, 5 nömrəli oyuncu Muxtarov Ziyad, 10 nömrəli oyuncu kapitan Süleymanov Tahir, qapıcı Yadigarov Pərvin, 3 nömrəli oyuncu Hacıyev Fəxrəddin, 17 nömrəli oyuncu Ələkbərov Mahir, 8 nömrəli oyuncu Quliyev Bəxtiyar və 11 nömrəli oyuncu Nağıyev Razimdir. Hazırda cərimə zərbəsini Ziyad yerinə yetirəcək. Yanında da Razim var. Baxaq, ev tapşırığı olacaqmı? Çox təhlükəli nöqtədən cərimə zərbəsi. Razim irəliləyir. Zərbəsi, amma dəqiq olmadı. Bəli. Qapıdan kənar keçdi. Qapıcı topu yerinə yetirəcək. Elnur pasını verdi Fərhada. Fərhad ona baxır. Fərhadın üstünə bax, Yunis. Ronaldinho sayağı sanki. Fərhad keçən oyun qoşuldu. Fərhadinho deyək. 4-cü turda qoşulmuşdu komandaya. Bəli. Həqiqətən də bir Ronaldinho olduğunu göstərmiş. Bəli, Fərhadinho. Fərhadinho gözəl addır, həqiqətən gözəl ləqəbdir. Qeyd edim ki, çox texnar oyuncudur. Hər komandaya belə oyuncu lazımdır. İlkin. Fərhad nömrəsi Fərhad. Fərhadinho Qəmbər və Fuad gözəl irəlilədi, itirməyib. pasını da verdi Salih. Salih dəqiq oynaya bilmədi. Oğurladı Ziyad topu. Razim itirməyib. Ziyad çatacaqmı? Yox. Yaş öz sözün deyir artıq. Bəli, qocalıb Ziyad. İlkin topu yerinə yetirdi. Qapıcı Elnur'la oynadı. Elnur'dan Fərhad Afaz. Bugün Qoca Senior komandası qələbə qazanmaq istəyir ki, birinciliyin bu arada təhlükəli Topu saxlaya bilmir Razim və top Salihdən meydana tərk edir. Qrupu birinci qurtarıb A qrupunun 4-cüsü ilə oynasın. Bəli. Meyraş komandasının isə qrupdan çıxmaq üçün özünün qələbəsindən başqa Şansı yoxdur. oyun görədil, ixlas oyununun heç isə bitməyi lazımdır ki, Meyraş komandası 4-cü olaraq 4-1 final mərhələsində Vəsiqə qalır. Bəli. Qapıcıdadır top Meyraş Fəxrəddin. komandası işi çox çətindir. Həm özü qələbə qazanmalıdır, həm digər oyun heç isə bitməlidir. Bir şey də qeyd edim ki, bugün qapıcı Pərvin hələ ki qapıda yoxdur. Fəxrəddin qapıdadır. Zərbə qapıcı Elnur. Tahir pasını verdi. Razim. Razim nə edəcək? Aslı verdi. Elgünün zərbəsi. Dəqiq olmur. Yunis, qeyd edim ki, yəni qapıda Fəxrəddin var, oyunçudur. Mehraş komandası məncə 6 oyunçu kimi iştirak edir bu oyunda. Üstünlük qazanmaq istəyirlər. Üstünlükdən də o da çox böyük riskdir. Artıq Mehraş komandası itirəcək heç nə yoxdur. Bəli. Bunu nəzərə alıb bu cür heyətlə çıxıblar məncə. Görək necə olacaq. Fəxrəddin nə edəcək Mehraş qapıda? komandası yəni uduzsa belə heç nə dəyişmir. Onun üçün də qələbə lazım. Ancaq o anda qələbə lazımdır.
Rəqib də həqiqətən itirmədilər, yox, uğurladı Qəmbərdən zərbə və gol. vurmayana vurarlar prinsipi. Qəmbər komandasının ilk golunu vurdu və gol vuraraq zaminə çıxdı. Dəyişikliklə 5 dəyişiklik birdən. Yox, 6 qeyd edim. 6 dəyişiklik gördük. Dəyişmədi. Yox, qapıçı dəyişmədi, 5 dəyişiklik gördük. Qəmbər qapıcının öndə olduğunu gördü və qolla bitirdi. Orada Siniora komandası 1-0 öndədir. Bəli, bəli. Elgün irəliləyir, pasını verdi, amma dəqiq olmur. Öndə sıfırlar. Fuat, yox, Fəriddir bu, pasını verdi Ceyhun. Ceyhundan pas, Elçin. Uğurladılar topu. Zərbə dirək! Oy, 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 təhlükəli bir zərbə idi. Orada Siniora 12 nəfər və şansını götürüb gəlib bu oyuna. Məncə Yunus bu oyun bol qollu olacaq. Gözəl paslaşmalar görürük. Fərid nə edəcək? İtirdi. Kontratak olacaqmı? Kapitan. Ayağa zərbə var. Bəli, sərt oynadı Ceyhun. Nazim baxır. Kimlə oynayacaq? Fəxrəddin. Uzun bir pas keçmir. Eyşan qarşıladı. Fəriddən pas Ceyhuna. Ceyhunun pası amma çata bilmir. 11 nömrəli oyunçu idi. Ağayev Elvin. Bəli, Elvin idi bu. Ziyad pas istəyir. Və topu da saxladı Ziyad. O, gözəl hərəkətlər. Yerdə qalır. Kobuda oynamışdı Eşən burada. Pasını verdi, amma müdafiədə gözəl oynayır Eşən. Hücum davam edəcək altdan. Mehraç komandası yerinə yetirdi. Kaptan Tahir. Hayır. Nə edəcək? İrəliyir. Sıyrıldı mı? Yox. Ceyhun topu götürdü. Gözəl paslaşmalar. Elvinə top çatmır. Elgün. Fəxrəddin. Elvinin pası. Gözəl arxaya pas. Qapçı Fəxrəddin. Ziyad nə edəcək? İtirmədi. Pasını da verdi kaptan. Daban amma Fərid oxudu. Elvindən top meydan tərk edir. Meyraç komandası tələsir. 1-0 geridədir. Qəbə lazımdır. 1-0 Qoca Siniora komandası qalib gəlir hal-hazırda. Eyşən irəliləyir. Pasını da verdi Elvindən Eyşənə. Gözəl divar paslaşması, amma Ziyad uzaqlaşdırır topu. Fərid. Gözəl ara pası. Ceyhun irəlilədi. İtəliyirdi, amma Ziyad mane oldu ona. Pasını da verdi. Uğurladılar topu. Qazimdən topu götürürlər. Ceyhun yox. Elgün gözəl oynadı. Tahir. Yenə gözəl. Gözəl Elgün də top aldı ondan. Yox. Bəlkə də top gələn kimi vursaydı Yunus gol görə bilərdi. Gecikdirdi Elgün topu. Olmaz. Bəli. Çox təhlükəli atak idi. Orada Siniora komandası 5 təşkil edəndən sonra Mehracın açıq-aşkar üstünlüyü hiss olunur oyunda. Bəli, bəli. Sanki heyətdə boşluq var. Mehrac komandası eksotları sağa-sola xəşləyir və bu arada Tahirin gözəl paslarını izləyirik biz. Zərbə vurmaq olur. Gözəl hərəkətlər və gol! Bəli, bəli. Qeyd edək ki, ən aktiv oynayan oyunculardan idi Rasim və komandası sevindirdi. Hesab 1-1 olur. Hər şey Mehrac üçün yenidən başlayır. Bəli, bəli. Aha, necə olacaq oyun? Çox maraqlı oyun gedir Yunus. Qeyd edim ki, 10-cu dəqiqədir. Mehrac komandası təslim olmaq istəmir. Mən oyunun əvvəldən sənə bildirdim ki, heyət baxımından Qoca Siniora bu oyunda zəngin göstərsə də Mehrac komandası asan təslim olmayacaq. Bəli, bəli. Meydanda
Razim, Tahir, Ziyad kimi canlı əfsanələri görürük. Topu gözəl uğurladılar. Tahir nə edəcək və yerdə qalır. Bəli, cərimə zərbəsi bildirir Fərqi Məmmədov. Cərimə zərbəsi yerinə yetiriləcək. Blok qoyulur. Topu uğurladılar. Nə edəcək Elvin? Topu mübarizə, Elvin topu götürdü. Pasını da verdi amma Qəmbər topu saxlaya bilmir. Qol vuran oyuncu. Qeyd edim ki, Yunus Qəmbərin də 4-cü turda hat-trick etmişdi. 3 qolu var idi. Baxaq bu oyunda neçə qol olacaq. Həqiqətən çox maraqlı oyuncudur. Ayağında qol var. Sanki qol duymuş. Gözəl pas Tahirə. Tahir sata bildimi? Bəli. Tahirdən pas və gol! Gözəl ara pası gördük Tahirdən və Razim dubl edir. Komandasının ikinci qolunu vurur. Bəli, bəli. Qeyd etmək lazım ki, Tahir kapitan çox gözəl pas vermişdi. Sona qədər mübarizə apardı Tahir. Topa yetişdi və gözəl də qapının sol altılığına çox gözəl pas atdı. Bəli. İlkindən pas Salihə. Vəziyyət çox dəyişir. Fuad. Qeyd edim ki, Yunus yenə dəyişiklik gördük. 5 oyuncu çıxdı, 5 oyuncu girdi. Fəxrəddin komandası 2 savaşdan sonra başa düşdü ki, yanlışlığa yol verdi. Bəli, ciddiyə almaq lazımdır bu oyunu. İtirmək lazım deyil. Doğan Qələndər bugün formasında da deyil. Bəli. Tam deyil, baş məşqçi formasındadır bugün. Qıraqdan tapşırıqlarını görürük. Fərhadinho pasını verdi. Salihin zərbəsi dəqiq olmur. Məşhur bir türk repliyi var burada. Dağlara, taşlara attı. Gözəl epizod idi Salih. İstədiyi kimi zərbə endirə bilmədi. Fərhaddindən pas. Elçin baxır. Cinah dəyişdi amma biraz bərk alınmışdı. Fərhad pasını verdi İlkin. Qəmbər. Qəmbər baxır, geriyə oynadı İlkinlə. Uzun bir pas görüyor amma dəqiq olmadı. Top meydanı tərk edir. Qapıdan zərbə olacaq. Fəxrəddin topu yerinə yetirəcək. Həqiqətən Fuadın çox pası. texnik oldular. Mehraç komandasında oyuncuların texnarlığı hiss olunur. Yaşa sözün deyil, düzdür amma texnarlıq hiss olunur. Tələsmirlər, təmkinli oynayırlar, itirdilər. Razim bu. Rasim bəli çox gözəl Çox oynayır. fərqlənir, yəni bu dəqiqə kimi. Zərbə zərbəsi bəli Elgün sərt oynamışdı. Salih yerdə qalır. Topun arxasında kim var? Fərhad mı? Fərhad, bəli. Fərhad ara pası keçmir Ziyaddan blok. 2-1 təhlükəli hücum. Razim pas verə biləcəkmi? Razim özü vurur. Qapıcı Elnur. Birbaşa zərbə gördük Razimdən. Bəli, bu epizodları dəyərləndirmək lazımdır. Sonra bu epizodlar axtarılacaq. Bəli, bəli. Dəfələrlə futbolda müşahidə olmuşuq. Fərhad oyuncularını önə səsləyir, açılmaqlarını istəyir. Fuad aslı verdi Salih. Salihdən uğurladılar. Tahir itirməyib irəliləyir. Pasını da verdi amma dəqiq olmadı və Elnur topa yetişdi. Bəxtiyar idi topu uzaqlaşdıran oyuncu. Mehraç komandası inanılmaz döyüşür. Qəmbər. Artıq Qoca Sinan komandası sanki panika var. Zərbə Qəmbər və gol! Qəmbər, nə edirsən belə? Dubl. Qeyd etmişdim Yunus, Qəmbər qol vuran oyuncudur. Biz indi Qoca Seniora Mehraç 2-2 deyək yoxsa Qəmbər Razim 2-2 deyək. Bəli, Hər iki bəli. oyuncu dubl eləyib. Bəli, elədir. Fərid, Fərid nə edəcək? Fərid, Fərhad.
Gözəl pas idi. Salih top saxlayır. Sönə biləcəkmi? Baxır. Zərbə qoymurlar. Qətiyyən Salihi. Salih gözəl bağlayırlar. Bəli. Elçindir. Salihə çox yaxın oynayan. İlkin. Pasını verdi Fərid. Çönür. Pası keçmir. İlkinin zərbəsi qapının üstündən keçir. Qeyd edim ki, Yunus qapıcı gəldi artıq. Pərvin qapısındadır. Heyətdə dəyişikliklər görürük. Hər şey yenidən başlamış kimidir. Bəli, bəli. Razim pasını verdi. Ziyad. Ki biz və azarkeşlər Gözəl pas idi. Biz gözəl oyun izləyirik. Azarkeşlər də izləyicilərimiz də baxarkən gözəl oyun izləyəcək. Bəli, bəli. Mütləq ki, ürəkləri sıxılmayacaq. Maraqlı qarşı durmadı. Ziyadın zərbəsi. Zərbə az fərqlə. Ziyad bəlkə də topu saxlayıb rahat zərbə vura bilərdi. Top qapının üstündən keçmişdi. Fərid baxır, oyuncularını önə səsləyir. Cinah dəyişildi. İlkin cinahı bir daha dəyişir. Fəriddən az qalsın oğurlayırdı topu Elgün. Fərhad. Qapçı ilə oynadı. Fərid qapısı ilə oynayır. Elnur pasını verdi İlkin. Baskı. Top. Qoca Sinyora komandası topu yerinə yetirəcək. Uzun bir pas. Lütfən öndə müdaxilə gəldi. Gözəl oynayır burada. Budadır. Ziyad Azimlə oynadı. Razim gözəl sıyrıldı. Zərbə qüvvətli olmadı. Time-out Mehraç komandasının Yunus. Time-outdan sonra sizlərləyik. Out yerinə yetirilir. Time-out bitdi. Baxaq Mehraç komandası time-outla nə edəcək? Gol görəcəkmi? Cinah dəyişikliyi. Bəli. Baxır kimlə oynayacaq? Geriyə oynadı. Artıq vaxt keçdikcə Meraş komandasında Gözəl pas Fəxrəddin. Sıyrıldı. Zərbəsi blok qoyulur Fuaddan. ehtiyat olsasında tek Fərhad. oyuncu var. Nə edəcək Fərhad? Sıyrıldı. Dəqiq ola bilmir. Topu uğurladılar. Ziyad. 4-də 3 epizod. Ziyaddan gözəl hərəkətlər. Dayanır, pauza edir. Gözəl ara pası amma Tahir saxlaya bilmir. Sizdə gözəl pas gözəl idi. Bəli, bəli. Out yerinə yetirilir. İlkin, Fərid, Fuad. Pas dəqiq olmadı və out Mehraç komandasının. Ziyad Elçinlə oynadı. Fəxrəddin geriyə verir. Razim. Razim irəliləyir. İtirmədi. İlkin ayaksızlık elədi səndən elədi. Gün qərar gəldi. Baş Bəli, hakimdən. Fərhad sıyrıldı. Nə edəcək? Bir oyuncu var yanında. Pasını verdi Salih. Fuad. Gözəl paslaşmalar görürük. Fəridin pasına blok qoyuldu. Yenə razı. Razimi hər yerdə görürük. Bəli. Müdafiədə. Çox maraqlıdır. Qapıya keçib qollar da çıxartsa, yəni təəccüblənmərik. Bəli, 2 qolu var qeyd edim. Çox gözəl oyun göstərdi Razim. Qüvvətli zərbə qapıcı üzü ilə çıxartdı. Pərvin gözəl oynayır qapısında. Gücdən zərbə bir daha. Fərhaddan zərbə görəcəyimi? Fərhad topu saxlayır. Yox, zərbə vurmur. Ronaldinho stilində zərbə vurmaq arası yoxdur. Bəli, pasını verdi. Salihin önü boşdur. Zərbə! Elgündən blok gəldi və qapıcı Pərvin yerindədir. Pərvin Fəxrəddinlə oynadı. Yox, bu Razimdir qeyd edim. Top saxlayır Fəxrəddin, çıxmağa qoymadı. Cinah dəyişirdi Ziyad.
Ziyad sanki qoca senior oyuncularını yorurlar. Mehraç komandası gözəl sıyrıldı. Fəxrəddin önü boşdur. Nə edəcək? İrəliyir. Heç nə yoxdur. Davam edir hakim. Uzun bir pas. Ziyad müdafiədə gözəl oynayır. Razim pasını verdi. Gözəl topun üstündən keçdi. Razimin zərbəsi blok. Salihə dəyir. Bəli. Fərid. Gözəl oynadı. Tahir qeyd etmək lazımdır. Çaşdırdı rəqib komandanı. Tahir gözəl paslar, gözəl düşüncə. Hər şey gözəl. Salih. Tahirdə. Salihin zərbəsi. Salih bu gün havasında deyil sanki. Evet, Qapı zərbəsi yox. Salihi məncə yaxşı oxuyub Mehraç komandası Yunis. Bilir ki, qüvvətli zərbələri var, boşluq vermək olmaz. Ona görə həmişə bir dənə oyunçu yanında olur. Fəxrəddin topu qəbul edə bilmir. Out. İlkin topu yerinə yetirdi. Fərhad. Fərhaddan topu oğurladılar. Tahir. Tahirin zərbəsi. Qapıdan aralı gedir. Qapıcı topu yerinə yetirəcək. Yox. Timeout görürük qoca senior komandasından. Timeoutdan sonra sizlərləyik. Timeout bitir. Qapıcı topu yerinə yetirəcək. Qeyd edim ki, hər iki komanda timeoutlardan istifadə edib. Bunun da səbəbi maraqlı oyundur və hər iki komanda çalışır ki, hesabda öndə olsun, bitirsin birinci hissəni və ikinci hissəyə rahat başlasın. Baxaq, indi Qələndər qıraqdan nə tapşırıqlar verib komandasına. İzləyək, görək. Fərhad. Fərhaddan pas Eyşən, Fərhad. Fərhad gözəl sıyrılır həqiqətən. Pası, gözəl davam pası, Qəmbər. Az qalsın. Hat-trick gəlirdi Qəmbərdən. Ziyad. Gözəl pas verdi Bəxtiyar. Bəxtiyar topu uğurladı. Səhvini düzəltdir. Razim. Razim itirmədi. Fərhad, Razim ikilisi gözəl mübarizə apardılar amma cərimə. Topu tez yerinə yetirdi qoca senior komandası. Tələsirlər. 23-cü dəqiqədir. Vaxtın bitməyinə 2 dəqiqə qalıb. Fərhad oyunculardan açılmağını istəyir. İşte belə bitər. Bəli. Hər iki komanda artıq ehtiyatlı oynamağa başlayıb. Silah dəyişildi amma dəqiqə olmadı. Qapıcı ilə üzbəyizdi. Razim. Tək eləyə bilərdi. Yerə sıxsaydı bəlkə də topu. Bəli. Fərhad. İlerləyir. Topu ala bilmirlər Fərhaddan. Yox. Oğurladılar. Bəxtiyar. Bəli. Cərimə. Sarı kart. Bəli. Play qaydalarını pozdu. Yox. Fərhad yox. Qeyd edim ki, bu Elgün idi. Sarı kart alan oyuncu. Mehraç komandasından. Sanki dirsək vurmuşdu Yunis. Fərhad. Pasını verdi. Nə edəcək? Geriyə pas. Uğurladılar topu. Bəli, müdafiəsinə pas verdi Eyşən. Qəmbər. Qəmbər itirir topu. 3-3 epizoddur. Pasını verdi Elgün. Razim. Razimin zərbəsi. Çox gözəl zərbə vurmuşdu amma çərçivəyə düşə bilmir. Bu epizodlar. Uzun bir pas. Qəmbər çatacaqmı? Yox. Mehraç komandası topu yerinə yetirəcək. Out qazanır qoca seniora Fərhad. Fərhaddan gözəl pas Qəmbərə. Qəmbərin zərbəsinə Pərvin blok qoyur. Pərvin qapısında dəqiqə olur. Eyşən önü boşdu, nə edəcək? Pasını verdi. Bir daha Eyşənə pas. Eyşənin zərbəsi Bəxtiyara dəyir top. Mehraç komandasının qapıçısı vaxtında o yetişsəydi Bəlkə 2 gol görməyəcək. Görməyəcəkdi. Çünki Bəli. buraxdığı 2 golda qapısının olmadığı əməlli hiss olunurdu. Fərhaddan Mehraç gözəl komandasında. pas. Qəmbər qapıçı ilə üzbəyizdi amma dəqiq ola bilmir. Qapıçı gəldikdən sonra hiss olunur əməlli başda, yəni qapıçının. Boşuna deməyiblər, qapıçı komandanın yarısıdır.
Ziyad itirmir, gözəl sıyrılır. Pasını da verdi amma dəqiq ola bilmədi. Eyşəndən gözəl blok. Ziyad arkada əla oynayır. Yazıldı. Kesin Ziyad. Bu arada Bəli. Ettirik gördük Qəmbərdən. Son saniyelərində Bəli, komandası sevindirir və ikinci tayma rahat gedirlər. 3-2 oldu hesab. İkinci hissədə sizlərlə olacağıq. İkinci hissədə sizlərləyik. Mehraç komandası topu yerinə yetirdi və Qoca Sinyora komandasındadır top. Fuad Fərhadla oynayır. Cinahı dəyişdi İlkin. Bir daha Fuadla oynayır. Fərid. Salih. Salih irəliyir. Pasını da verdi. İlkindən pas. Fərid. Fərhad. Pas keçmədi. Bəxtiyar top oğurlayır amma səhv elədi və Salih komandası 4-cü qolunu vurur. Sənə deyim ki, bu qol oyunun qırılma nöqtəsi idi. Bəli. Bəxtiyar topu gözəl oğurlamışdı amma səhvindən sonra qol gördü komandası. Bu qol oyunun qırılma nöqtəsi idi. Hesab 4-2 olur Yunis. Ziyad nələr edir? Topu uzaqlaşdırırlar. Qazim. Geriyə qapıcı ilə Pərvin oynayır. Pərvindən pas. Elçin. Elçin pas keçmədi. Fərid. Geriyə oynayır. Fuad. Sağ olun. İlkin. Fərhad. Salihə gəlir top. Salih topa baxmırdı sanki. Gözləmirdi. Bəli, oyuncular bildirdi ki, top gəlir. Salih. Salih dayanır. Nə edəcək? Fürsət axtarır. Geriyə oynadı İlkin. Salih top saxlayır. Çətin də olsa. Pasını verdi Fərhad. Amma uğurladı Mehraç komandası. Amma yenə də itirirlər. Fərhad. Pasını verdi. Fərid. Tələsmirlər artıq. Paslaşırlar. Topla gözəl oynayırlar. Qeyd edim Yunis. Fərhad yenə gözəl keçir. Zərbə görəcəyimi Fərhaddan? Gözəl pas. Salih qapıcı yerdə qalıb. Öndədir. Nə edəcək? Hələ də pasını da vermədi. Gec oldu artıq və geriyə oynayır. Gücünə güc qatdı həqiqətən Qoca komandasının Fərhad. İlkin. Şit oyundur. Fuad. Yerliyir. Mane oldu Elcin ona. Razimdədir top. Fərhad uğurladı topu amma top yenə də Mehraç komandasındadır. Gözəl ara pas. Qapıcı Elnur. Fuad baxır. Fərid. Fəridə gözəl Ziyaddan hərəkətlər. Cərimə zərbəsi. Gözəl. Respekt həqiqətən də Yunis. Sərt oynamağına baxma. Öpüşüb, görüşüb, qucaqlaşdılar. Komanda yoldaşı oldular səhv eləmirəmsə İxlas komandasında. Bəli. Tahir. Pasını verdi. Razim nə edəcək? Razim. Gecişdirir sanki yenə də Tahirlə oynadı amma dəqiq olmadı. Elnur baxır. Biz necə bir Razim izləyirdik. Fərhad. Zərbəsi qapıda Pərvin. Qüvvətli zərbənin qarşısını alır Pərvin. Mehraç komandası çox hepsi qaçdı həqiqətən. Salihin zərbəsi dəqiq oldu. Bilmir. Bir dəfə düşdü də qol oldu. Elçinin pası. Razimə pas gəlmir amma qapıcı ilə özbəyizdir. Qapıcı yumruqları ilə topu uzaqlaşdırdı və 200-dən zərbə qazanır Mehraç komandası. Pasını verdi amma gecikdi. Bəxtiyar nəyi gözləyirdi?
Fəriddən uzun pas, dəqiq olmadı Fəxrəddin. Fəxrəddin baxır, pasını verdi. Razimin zərbəsi və gol. Hat-trick. Qəmbər kimi o da hat-trick. Bəli. Razim bildirir ki, qəmbər vurur, mən niyə vurmuyum? Hesab 4-3. Çox maraqlıdır. Baxa, comeback görəcəyimi Mehraç komandasından? Məncə bu gol Mehraç komandasını dirildir həqiqətən də. Salihdən birbaşa zərbə, Pərvin yerində idi. Belə epizodlarda diqqətli olmaq lazımdır. Qapıca əgər fikir vermirsə qol ola bilər həqiqətən. Salih bundan istifadə elədi. Tamam dedi. Gözəl pas vermişdi, amma müdafiədə Elçin gözəl oynayır. Fərhad baxır, pasını verdi. Düzgün yerinə yetirilmədi. Bəli, ikinciden zərbə olmalı idi. Out yerinə yetirildi. Fərid Məmmədov görür hamısını. Təcrübəli hakimdir qeyd edim. Həm də bu çempionatın təşkilatçısıdır Fərid Məmmədov. Fuad yenə Fərhadla oynayır. Fərhaddan gözəl pas. Ceyhun bitirə bilmədi. Pərvin müdafiədə Fəxrəddinlə oynadı. Vursa, ikinci yenidən bərpa olacaq. Bəli, mən comeback gözləyirəm Yunus açığı. Çox gözəl oynayırlar. Yəni Razim kimi hücumçum varsa, yəni bu komanda hər şey edə bilər. Razim baxır nə edəcək. Geriyə çəkilir. Pasını verdi. Bəxtiyar irəliləyir. Topu uğurladılar. İlkin pasını da verdi Fərhad. Yenə başına oldu. Çox sürətli dəqiqətən Fərhad. Zərbə də vurur, blok qoyulur. Tahir 1-in 2-ədir. Oyuncuları da gəlir. Zərbə! Sovaqay gözəl zərbə gördük Tahirdən. Kapitan əlindən gələn edir. Fuad Salihlə oynayır. Salihdən gözəl sıyrılma, amma mane oldu Bəxtiyar ona və ikinciden zərbə. Keyif oldu həqiqətən Tahir o epizodda. Ceyhun Salihlə oynayır. Danışırdıq indi. Bəli. Fuad silahı dəyişdi. Yenə Fərhadinho irəliləyir. Zərbəsi və gol! Fərhad nə edir? Ronaldinho stilində, Ronaldinho stili bir gol attı. Komandanın 10 nömrəli oyuncusu Fərhad. Hesab 5-3 olur. Qoca Sinyora komandası hesabda öndədir. Elçin Fəxrəddinlə oynayır. Fəxrəddin geriyə çəkilir. Qapıcıya verdi topu. Pərvin Elçin irəliləyir. Pasını verdi Razim. Pas keçmir. Ceyhun diqqətli oynayır. Qarşısını alır. Ceyhun çox cavan görsənir. Bəli. Daşın. Sanki 21 yaşı var. Razim nə edəcək? Pasını verdi, amma topa çata bilmir. Bəxtiyar. Fuaddan pas. İlkin. Ceyhun açıldı. Uzun bir pas. Müdafiədə Ziyad. Salih Topsi. Salih pas vermir və özü vurur. Fuad boşda. Blok gördük. Ceyhun baxır, kimə verəcək? Pas keçmədə uğurladılar. Tahir əliyir. Fuaddan müdaxilə gördük, amma dəqiq olmur və qapıcı da topu rahat qəbul edə bilmir və ikinciden zərbə qazanır Mehraç komandası. Tələsmək lazımdır. Hesabda geridədir. Arxa boşdur, gözəl pas Ziyada. Ziyadın önü boşdur. Ziyadın zərbəsi qapıcıya dəyir və top meydanı tərk etdi. İkinciden zərbəsi Tahir. Baxır, kim var içəridə?
Pasını verdi, amma az qalmışdı. Razimin qüvvətli zərbəsini görə bilərdik. Qapçı ilə üzbəyizdi. Qapçı Çox havalı uzanaraq oynadı. ayaqları ilə topu Çox uzaqlaşdırdı. havalı oynadı burada. Fərhadın pası. Salih tabanla qol vurmaq istəyirdi, amma Elçin bunu oxumuşdu. Bəli, nə edəcəyini oxudu. Bəli. Geriyə pas. Fuad. Fuad geriyə verir. Elnur. Ceyhundan gözəl pas Salihə. Salih nə edəcək? İrəlilədi və Elçin. Qeyd edim ki, artıq neçənci dəfədir ki, Elçin Salihin qarşısını alır. Gözəl. Pas atmır, özü vurmaq istəyir. Bəli. Elçin də artıq onu tutub. Fuad topun çıxmağına qoymur. Pasını verdi İlkin. İlkin zərbəsi. Təhlükəli. Bəli, uc zərbəsi gördük İlkindən. Pərvin Ziyadla oynayır. Azma apararsan. Razimə pas. Razim baxır, içəriyə pas amma keçmir. Fərhad oradaydı. Pasını verdi. Salih qapçı ilə üzbəyizdi. Qapçı Pərvin. Oynadı yenə. İkinci dəfədir artıq uzanaraq qarşısını alır Salihin. Ceyhun top gəlmədi Ceyhuna. 2-nin 1-ədir. Razim yanında Tahir var. Gəldi arxadan. Razim özü vuracaq. Yox. Heç nə yoxdur. Davam deyir. Bəli. Fərid Məmmədov görürdü bunu. Bəli, müdaxilə topa idi. İlkindən yüngül topa müdaxilə və Fərhad topa çatmadığı üçün özünü Razimlə qeyd edim. Özünü yerə atdı amma Fərid Məmmədov gücdən zərbə bildirdi. Çox ləngitli kebir epizodu yəni. Bəli, bəli. Yerlə zərbə keçmir. Ceyhun blok qoyur. Bir daha yerinə yetiriləcək. Ziyad nə edəcək? Dəqiq olmur. Ziyad bu gün komandasını heç cür sevindirə bilmir. Qapçı Elnur İlkinlə oynadı. Oyunun qırılma nöqtəsi müdafiəçilərin kobud səhvində Salihin 4-2 hesabı 4-2 epizod keçirmişdi. Bəli, bəli. O epizoddan sonra Mərəş komandasında biraz artıq həvəsdən düşmələr oldu. Hesab fərqi. Fəxrəddin dəqiq oynamadı. Qapçını keçir və Salih. 6-3. Bəli, Salih artıq Yunus ikinci qolunu vurur səhv etmirəmsə. Qəmbər hat-trick, Salih ikinci qol. Bir qolu kimi vurmuşdu Yunus. Yadındadırmı? Üstünlüyü var. Qoca Sinyora komandasına hesab 6-3'dür. Ziyad irəliyir. Baxır, pasını verdi. Sərt oyun Fuaddan. Cərimə zərbəsi. Lamasını diyatdı. 5 istəyir. Ronaldinho sahibi gol. Bəli, bəli. 6-cı oyun qolun sahibi Fərhad idi. Fərhad irəliyir 3-ün 1-ə. 7-ci qol gələcəkmi? Pasını verdi. Salih. Qapıdan yan keçir. Razim arxadan sürətlə gəlir Ceyhun yetişdi. Ceyhun çox həvəsli oyuncu. Sanki komandası geridədir. Razim pasını verdi. Elgün. Gözəl pas. Fuad topu uzaqlaşdırır və küncdən zərbə. Pasını verdi. Ziyad zərbəsi amma dəqiq olmur. Toru soldan silkələdi. Fərhad top istəyir qapçıdan. Görmədilər onu. Salih gözəl hərəkətlər. Ziyad mane olur ona. Fərhad Suyruğu. Ceyhun pasını verdi. Fəxrəddin Qapıdan zərbə. topu Fərhada vuraraq qapıdan zərbə qazanır Fəxrəddin. Topu uğurladılar. Fərhad nə edəcək? Pasını verəcək, bəli, pasını verdi. Yenə Fərhad amma dəqiqə oynamadı. Hesabın verdiyi rahatçılıq artıq Bəlli olur, bəli. 4-ə 2 epizod. Razimin zərbəsi qapçı. Toxunuş var mı? Yox, dirəyə dəymişdi Razimin zərbəsi. Qapıdan zərbə. Sonraki qapı çıxart topu. Bəli, bəli.
Aymat Qoca Sinyor komandası. Maraqlıdır. Hesabda öndədirlər, amma timeout götürür Yəqin ki, Qoca kapitan Yəqin ki, kapitan yəni bayaqki epizodda, qaçırdığı epizodda buna görə komandasını danlayacaq, Bəli. danlayacaq. Görək nə tapşırıqlar olacaq. Timeoutdan sonra sizlərləyik. Və timeout bitir. Qapıcı Elnur topu yerinə yetirəcək. Müdafiədə Ceyhunla oynadı. Topu uğurladı Elgün. Fəxrəddin Qəmbər səhvini düzəldir. Bəli, Qəmbər gözəl oynadı. Vaxt getdikcə bütün ümidlər yavaş-yavaş azalır. Uzun bir pas Ceyhun. Topu qəbul edir. Zərbə dəqiq olmadı. Azim. Gözəl hərəkətlər pası. Gözəl pasla görürük Bəxtiyar. Amma qapıcı Elnur uğurladı Bəxtiyardan topu. Elçin geriyə verdi Ceyhun. Cinah dəyişildi. Elşən. Elşən baxır. Ceyhuna bir uzun pas. Rahat qəbul edə bilmir. Heyfslənir Ceyhun. Fəxrəddin. Gözəl pas, Quaresma ayağı. Qəmbər pasını verdi. Elvin. Elvin'in zərbəsinə blok qoyulur. Və nə edəcəklər? Və boş qapı. Eyşən qol vurur. Müdafiədə hücuma çıxıb 8-ci qol idi bu. Eyşəndən gəlir. Yanlışlıq oldu. Hesab 7-3-dür qeyd edim. Qoca Sinyora komandası həqiqətən də gözəl oynayır. Gözəl paslaşırlar. Eyşən pasını verdi Qəmbərdən pas Elvinə. Eyşən Qəmbər top saxlayır. Pasını da verdi. Boş qapıya Ceyhun qaçırdı. çox gözəl oynanır həqiqətən. Çox gözəl. Bəli, gözəl paslaşdılar. Sanki bir Real Madrid izledik. Qoca Sinyora yox, Qoca Real Madrid izledik. Bəli. Mehraç komandası yalnız baxırdı bunların paslaşmağına. Çox maraqlı idi həqiqətən də. Amma Ceyhun sevindirə bilmir. Elgün topu yerinə yetirəcək. Uzun bir pas. Topu uzaqlaşdırır Ceyhun və komandasına gəlir top. Qəmbər cinahı dəyişir, amma Elvin tələsdi. Qapıcı topu yerinə yetirəcək Pərvin. Elçin. Pasını verdi Razim. Gözəl sıyrıldı. Bəli, və gözəl sıyrıldı. Razimin pası. Elgün topu uğurladı. Doktoru bazara yolladı Razim. Razim zərbə olacaqmı? Pası dəqiq olmadı. İkincə gözəl idi. Açıq Bəli. futbol izləyir komanda. Fərid pasını verdi Qəmbər. Qəmbərdən gözəl pas. Elvin pası dəqiq verə bilmədi, amma top yenə də Fəriddədir. Fəriddən tərs ötürmə Tahir. Tahir topa yetişir. Pas verəcəkmi? Pas keçmədi. Müdafiədə ilk Eyşən gözəl oynayır. 7-ci qol vuran oyunçudur qeyd edim Eyşən. Elgünün zərbəsi dəqiq olmadı, bəli. Demişdim Yunus, bol qollu olacaq bu oyun, həqiqətən də elədir. 10 qol izləmişik. Bəli, maraqlıdır. Hat-trick edən 2 oyunçu var, dubl edən oyunçu var. Və 1 qol vuran oyunçular da var. Çox maraqlıdır. Hər cinahı dəyişdi Eyşən. Eyşən pası Qəmbərə. Qəmbər çata bilmir Pərvin, gözəl oynadı. Birbaşa zərbə, Qəmbər çaşdırdı. Sanki dabanla yüngül toxunsaydı gol görə bilərdik Qəmbərdən. Sanki elə bildi ki top qapıya gedir. Qapıdan aralı getdi top. Fərid Eyşənlə oynadı. Eyşəndən uzun bir pas keçmir Elçin. Edəcək, baxır, itirməyib, sıyrıldı. Pasını da verdi. Gözəl hərəkətlər, out yerinə yetirildi. Amma itirirlər. Fərid, Elçin. Ondan oyundan Bəli. Səndən bu oyunla bağlı təxmin soruşursan, bu oyuna mənə dəqiq hesab demişdin. 7-4. Bəli.
Hesab indi 7-3-dür. Çox maraqlıdır. Bir gol görəcəyik 14 dəqiqədə Mehraş komandası bir gol vursa, sənin heykəli Oy oy oy, az qalmışdı. Baxaq. Həqiqətən bir top hesabı lazımdır. tutuzdurmaq həqiqətən. Görək necə olacaq. Qeyd edim ki, bundan sonra da İxlas komandası ilə O oyun inanılmaz. Görədi komandası qarşılaşacaq. O oyunun qalibi qrupdan çıxacaq. Yəni 4-cü qrupdan çıxacaqlar. Onun üstündə- Bəli, bəli. O oyunda da hesab demişəm Yunus, baxaq necə olacaq. Bu oyun baxaq düz olurmu? Boz komandası da yeni transferləri ilə gəlir bu gün. Bəli, baxaq. Görədi komandası da axırıncı oyun 4-cü turda qələbə qazanmışdı. Onlar da çox inamlı. Bu çempionatda çıxış edirlər. zəif komanda yoxdur. Bəli. Görək necə olacaq növbəti oyunlar. Son dəqiqələr. Üstünlüyə verilir və Qoca Senior komandasına, Mehraş komandasına top gəlir. Elçindən pas. Mehraş Elçin komandası- qoymadı. Qapısı oyun. Elçin nə edəcək? Zərbəsi dirək. Elçin pasını verdi. Elçin topa yetişir. Qapısı pas oyuncu keçmədi. prinsipindən istifadə edib dəyişmirlər yəni. Bəli. Oyun əvvəlindəki silə dönsələr bəlkə də Məncə artıq gecdir Yunus. Sanki bilirlər ki, məğlub olacaq Mehraş komandası. Bəli, yerdə qalan oyunçu var. Sanki əli üzünə dəydi Mehraş komandasının oyuncusu. Etirazlar var Fərid Məmmədova hətta. Bəli, Fərid Məmmədov baxır. Hətta sarı kart görürük Ziyada. Bəli, Fərid Məmmədov bağışlamır. Qəmbərdən pas. Məncə bu sarı vərəqə sənin istəyin idi. Yox, çox kobud oynamışdı Ziyad. Məncə Toxunuş var Cərimə idi. belə yox idi o epizodda. Top uğurladı Şən. Şənə baxın, sonuncu komandasının geridədir. Necə müdafiədən hücuma gəlir? Elçin. Cinah dəyişildi. Tahir kapitan baxır. Pasını verdi. Nə edəcək? O gözəl hərəkətlər görüyor amma topu uğurladı. Elçin pasını da verdi. Salih. Zərbəsi qapıda Pərvin. Pərvin artıq nə etsin? Ziyaddan da gözəl hərəkətlər gördü Yunus. Ziyad bu oyunda artıq 3-cü dəfə Amma Salih qarşısını aldı, topu uğurladı Ziyaddan. Salih önü boşdu. Zərbə olacaqmı? Zərbəsi Ziyaddan top meydanı tərk edir. Out. Təcrübə sözün deyir. Artıq 48-ci dəqiqədir. Çox az qalıb oyunun bitməyinə. Heşən pasını verdi Fərid. Salihlə oynadı. Yanında Qəmbər var. Yox. Salih özü vurmaq istədi, pas vermədi. Özü hat-trick etmək istəyirdi. Oyunun əvvəlindən Salih qol vurmağa can atdığı üçün çox epizodlar qaçırdı. Bəli, bəli. Daha yaxşı hesab görə bilərdik pasla oynasaydılar. Bəli, topu yerinə yetirəcək. Salihlə oynayır. Salih baxır, pasını verdi. Qəmbər keçə bilmir. Qapıdan zərbə. Bəli, qapıdan zərbə. Pərvin topu yerinə yetirəcək. Elçindən gözəl pas. Razim Bu irəliləyir. hücumdur artıq demək olar. Bir top görəcəyimi gözəl pas. Amma Fərid uzaqlaşdırdı topu. Razim az qalsın. 1 saniyə lazım idi ki, Razim topu götürsün. Baxır, ara pası keçmədi. Ziyaddan doğruladılar topu. Elçin. Qapçı. Yenə qapçıdan möhtəşəm reaksiya. Bəli, çox gözəl qapısını tərk etdi və qarşısını aldı atakın. Təhlükəli bir atak idi. Out yerinə yetirildi. Elçin pası. Out. Qəmbər geriyə oynadı. Elşən pası Elçin.
Gözəl pas və gözəl gol gördü. Dolu Bəli, hərəkət. yüngül toxunuş və hesab Hesab 8-3. Çox gözəl pas və gol. Hesab böyükdür amma. Tələsir Mehraç komandası, hesab 8-3-dür. Salih geriyə çəkildi. Vaxtın bitməyinə çox az qalıb. Qəmbər nə edəcək? Elçinlə oynadı və ikinci hissə bununla bitir. Qoca Sinyora komandası lider olaraq qalır. Bəli. A qrupunun lideri Qoca Sinyora, A qrupunun 6-cısı Mehraç komandası olur. Bəli, şərhçiniz Yunus Sayev və mən Mir Ceyhun Mənsumov idi. Sağ olun. Görüşənədək.